Portuqaliyanın Gimarayas şəhərində keçirilən Avropa çempionatını stolüstü tenisçilərimiz uğurla başa vurub. Gənc qızların şəxsi birinciliyində Ning Xing qitə birincisi olub. Gənc qızlardan ibarət milli komandamız komanda yarışlarında bürünc, qoşa yarışlarda ikinci yeri tutaraq gümüş medal qazanıblar. Bugün Gənclər və İdman Nazirliyində uğurlu nəticə göstərmiş komanda üzvləri ilə görüş keçirilib. Nazir müavini İsmail İsmailov və digər iştirakçılar da nəticədən və ölkədə bu idman növünə yaradılan şəraitdən məmnunluq ifadə ediblər.